Ombudsman aparatının 20 illik yubileyinə həsr edilmiş ombudsmanların və Milli İnsan Hüquqları Təsisatlarının biznes və insan hüquqları sahəsində rolu mövzusunda ombudsmanların və Milli İnsan Hüquqları Təsisatlarının Bakı Beynəlxalq Konferansının iştirakçılarının da olduğu nümayəndə heyəti oktyabrın 21-də işğaldan azad olunmuş Ağdam şəhərinə səfər edib. Səfərin əsas məqsədi Ermənistan hərbi siyasi rəhbərliyinin törətdiyi müharibə cinayətləri, habelə tarixi mədəni abidələrin dağıdılması faktları ilə qonaqları yerində tanış etməkdir. Ağdamda Ermənistan silahlı qüvvələrinin törətdiyi vəhşilikləri, mədəni irsimizin, abidələrimizin dağıdılması faktları ilə burada tanış olurlar. Müharibə cinayətləri haqqında iki gün ərzində biz və bir neçə digər qurumların nümayəndələri ətraflı məlumat verdilər. Lakin onların bugün burada olmaqları olduqca əhəmiyyətlidir. Qonaqlarımız Avropa, Asiya, Afrikadan gəlibdir. Geografiya çox genişdir, olduqca əhəmiyyətlidir. Hesab edirəm ki, biz nə qədər də onlara danışsaq, öz gözləri də burada gördükləri təəssürat tamam fərqlidir. Konfransın məzmunu biznes və insan hüquqları idi. Biznes və insan hüquqları sayəsində fəaliyyət göstərən bir neçə beynəlxalq səviyyəli mütəxəssislər də iştirak edirdi. 30 il ərzində işğalda olan torpaqlarımızda bizim soydaşlarımızın o cümlədən də biznes fəaliyyəti məhdudlaşdırılmışdır. Orta və kiçik sahibkarlığın inkişafı, sahibkarlığın ümumiyyətlə inkişafı o zamanlarda mövcud deyil idi. Bugün də bu problem davam etdirilir. Çünki keçmiş məcburi köçkünlərimizin burada biznes fəaliyyəti ilə məşğul olmalarına ən böyük mane mina problemidir. Ermənistanın cəzalandırılmaması sanki onları bir daha ruhlandırır. Bugün də erməni diversiya qrupları əzəli torpaqlarımızda, Azərbaycanın əzəli torpaqlarında mina bastırılması prosesinə davam etdirirlər. Və biz dəfələrlə bizim beynəlxalq tərəfdaşlarımıza bu məsələ ilə müraciət etmişik, onları dərhal və sərt reaksiya verməsinə çağırmışıq. Nümayəndə heyətinə həmçinin bildirilib ki, vaxtilə Azərbaycanın ən gözəl şəhərlərindən olan Ağdamın yerində İndi talan edilərək viranəyə çevrilmiş xarabalıqlar qalıb. 30 ildir ki, işğal olunmuş şəhər və kəndlərin əhalisi öz yurtlarında, evlərində yaşamaq hüququndan məhrum olublar. Ağdama səfərin başlayan andan çox böyük şok keçirdim. Burada gördüyüm evlərin, sosial infrastrukturun dağıdılması, məhv edilməsini başqa heç yerdə görməmişəm. Belə vəhşilikləri heç yanda eşitməmişəm. Ermənistan tərəfindən hər yer dağıdılıb, hər tərəf minalanıb. Sivil insanların məhvinə yönəlmiş bütün qeyri-insani, beynəlxalq humanitar hüquq normalarına zidd olan əməllər törədilib. Mən bir çox beynəlxalq təşkilatlarla əlaqədəyəm və onlara da, eyni zamanda digər müsəlman ölkələrinə də müraciət edəcəyim ki, bu məsələlər dünya ictimaiyyətinə çatdırılsın. Eyni zamanda bu yenidən qurma işində Azərbaycana dəstək olmağı üçün müəyyən biznes strukturlarını da dəvət edəcəyik. Azərbaycan xalqı mərd və qəhrəman xalqdır. Öz torpaqlarını işğaldan azad edib və həmin torpaqları yenidən qurub inkişaf etdirəcək, çəkləndirəcək. Biz bu prosesdə Azərbaycanın haqq mövqeyinin yanındayıq. Mən 30 il BMT-də müxtəlif komitələrdə fəaliyyət göstərmişəm və müharibə baş vermiş bir çox ərazilərdə təcrübə keçmişəm. Hazırda isə bu tədbirdə BMT-nin müstəqil eksperti kimi fəaliyyət göstərirəm. Mütləq şəkildə qeyd etmək istəyirəm ki, mənim Ağdam şəhəri üçün gözləntilərim çox fərqli idi. Buranı dinamik şəhər kimi təsəvvür edirdim, amma buranı görəndə şok keçirdim. Ümumiyyətlə, bu cür cinayət əməlləri qəbul edilməzdi. Nəzərə alsaq ki, mən bir çox müharibələrdə təcrübələr yaşamışam. Məsələn, 1992-ci ildə Sloveniyada və Xorvatiyanın bir hissəsi olan Vukovar şəhərində olmuşam. Buranı əslində orada baş verən vəhşiliklərlə müqayisə edirəm. Bu torpaqlar 30 il işğal altında olub. Burada baş vermiş cinayət əməlləri, vəhşiliklər müharibə cinayətidir və heç bir insan hüququndan söhbət belə gedə bilməz. Nümayəndə heyətinə mina və digər partlayıcı qurğuların insanların həyat və sağlamlığına yaratdığı ciddi təhlükə, mina qurbanları ilə bağlı, eləcə də Ağdamda həyata keçiriləcək quruculuq işləri barədə də məlumatlar verilib.